20 yanvar faciəsi ümumxalq hüzün günü olmaqla yanaşı, həm də Azərbaycan xalqının iradəsinin sarsılmazlığına mətinliyini göstərdi. Günahsız insanların qətl edildiyi 20 yanvar faciəsi Sovet İttifaqı Kommunist Partiyası Mərkəzi Komitəsinin sonuncu baş katibi Mikhail Qorbaçov başda olmaqla cinayətkar imperiya rəhbərliyinin Azərbaycana qarşı xəyanətkar siyasətinə dözməyən, öz azadlığına, müstəqilliyinə can atan Azərbaycan xalqının həm də mübarizliyini, əyilməzliyini, məğrurluğunu nümayiş etdirdi. Sovet ordusunun amansızlığına və qəddarlığına, Bakıda fövqəladə vəziyyət tətbiq edilməsinə baxmayaraq Azərbaycan xalqı yanvarın 22-sində paytaxtın Azadlıq Meydanında 20 yanvar şəhidlərinin dəfni ilə əlaqədar matəm yürüyüşü keçirərək milli birliyini bir daha sübut etdi. Şəhidlər xiyabanındakı dəfn mərasimində 2 milyona yaxın insanın iştirak etməsi Azərbaycanın milli kimliyinin formalaşmasına həllici təsir göstərdi və dövlət müstəqilliyinin bərpa edilməsində dönüş nöqtəsi oldu. Məhz bu faciədən sonra Milli Azadlıq Hərəkatı tam siyasi reallığa çevrildi və xalq öz gələcəyini yalnız müstəqil Azərbaycanda gördü. Tarix göstərir ki, bu ağır bir prosesdən ona qarşı, Azadlıq Hərəkatına qarşı çevrilmiş qəsdən bu ayağa qalxa bildi. Orada silahların tətbiqi insanları heç cür qorxutmadı. Azərbaycan xalqı 20 yanvarla öz iradəsini ortaya qoydu. Təhlil aparanda çox maraqlı nəticələrə gəldim mən. Burada demək olar ki, şəhid olan, yaralanan insanlar bütün Azərbaycanı təmsil edir. Yəni o zaman yalnız Bakıda yaşayan yox, bütün Azərbaycanı təmsil edir. Bu da bizə belə nəticəyə gəlməyə imkan verir ki, bu bir azadlıq hərəkatı olur. Xalq həmin gün ağır sınağa çəkildi və bu sınaqdan şərəflə çıxdı. Faciə insanları birləşdirdi, xalqı bütövləşdirdi. Milli birlik və vətənpərvərliyin simvoluna çevrildi. Müstəqilliyi qazanan xalq bu coşğunu və birliyi 30 il sonra 44 günlük vətən müharibəsində də gördü. Bu il biz 20 yanvar qarşısında şəhidlərimizin ruhuna öz hesabatımızı verərkən ilk dəfədir qürurla biz deyə bilərik ki, sizin qisasınız alınıb, sizin arzularınız, istiqlaliyyət düşüncələriniz, sərhəd bütövlüyü arzularınız, istəkləriniz yerinə yetibdir. Yəni o şəhidlərdən yaranan o böyük səlnamə, o böyük hərəkat özünün məntiqi ünvanına çatıbdır, Qarabağa çatıb. Azadlıq və istiqlaliyyət uğrunda mübarizəni özünə hədəf çevirən 20 yanvar qəhrəmanları milli birliyimizin ilk cücərtiləri idisə, vətən müharibəsində ərazi bütövlüyümüz uğrunda birləşməyimiz düşmənin başına əzən dəmir yumruq oldu. Aytən Əhmədova, Şəhriyar Əhmədli, ATV Xəbər.